deyim ki, bu Ömer Akademiyasına doğrudan da bu nefretle gittiğimiz çok özel, çok değerli, çoktan görüşmediğimiz dostlarımızla görüştük. Girdim bəy de sağ olsun ki, yalnız bu dil ve tarih durumu meselesi, o kadar çok şeyle karşılanır. Haa, Girdim bəy hocaya aşk olsun. O yani, elə adı eşidən kimi, bak sanki dostlarda meyil yaranır. Çok cəlbedici de onlar için. Ve xeyir adamla söhbət eləmişim, yarın ki, İndi bir tərcdən bu Firdun bəyən vaxtı olanda toparlaşıb bu məsələni biraz da salmaq olar ki, olay. Bu adamlarla nə danışar, nə cəlb eləyir, prosesi necə bıraq? Tədricən yanına keçmək var. Qrupumuz da fəaliyyətlə başladı, baxdım elə başladı Firdun bəyə xeyir duasını verib gözəl. Yusuf bəyən. Görmüşsən mi? Bir və tarih durumun... Ha, baxmışam şeydə var. Facebookdə var. Demek belə. Onun söhbət ondan düşmüş ki, mən bir iki nəfərə dedim, belə bir şey var, sonra nə yazdı, axtarıb tapan bilik. O adını tapla bilmir. Bəlkə baş hərflərini qoyarsan, deməli, dil, tarix, qurumu, D, T, Q, sonra verəsən dağılca, dil, tarix, qurumu, sonra mötərcədən baun tərkibində. Nəzərə alın. O adından aktarırlar. Ne? Olsun. Olsun. Siz deyirsiniz. Yaxşı. Deməli bizdə ənənəvi bildiyiniz kimi mövzuya giriş girişdən öncə, mövzuya başlamamışdan öncə güneydəki hadisələrlə bağlı məlumat veririk. Bir də güneyin coğrafiyası ilə bağlı. İlkin olaraq biz də Zəka bəydən başlayaq. Son həftəlik güneydən hadisələrlə baş verib məlumat verir. Sonra da Ağız bəydən. Mən dərdim İslamım Ərəm. Azərbaycanın güneyində son bir həftə ərzində baş verən hadisələrin haqqında məlumat vermək istəyirəm. Yanvar 26-sı traktorla məlumat arasında keçirilən müsahibədə bir-bir hesabla bərabər hesabla. Hansı komandaydı? Traktorla Mərəvan. Mərəvan? Mərəvan. O hansındır? Hansı şəhərindir? Şəhərin adı. Ha, Mərəvan yəqin şəhər. Yanvar 27-si isə Tuni Olivera, Təbriz Traktor Klubu Parkının baş məqsisi qəbul olunub. Bu Traktor Klubunun da rəhiyyəti Tehranda klub rəisinin iştirakı ilə keçirilən iclasda Tuni Olivera Klubunun Traktor Parkının baş məqsisi qəbul edilməsi bağlı qərar verilib. Bu şəkildə Traktor Parkının tərəfdarları öz tərəfdarlarının etirazı öz nəticəsini verib. Yəni onların etirazı buna görə idi ki, Tuni Olivera Parkının baş məqsisi təyin olunsun. 60-70 şəxsində bundan əvvəl də takımın baş məşqisi idi, sadəcə onun üçün işlərini çıxarmışlarını tutuq vəzifədən kənarlaşdırmışlar qanunsuz olaraq. 27-sində həmin gün isə İran Ali Məhkəməsi yeni Camo təşkilatının üzvlərinin barəsindəki ağır həbs cəzasının ləğv edilməsinə bağlı kassasiya şikayətinə baxıb. Məhkəmə Azərbaycanlı fəallarının etirazını cəlb edərək onlar haqqında çıxarılan qanunsuz hökmü qüvvədə saxlayıb. Etiraz əməkdaşları Fadaş bu həmin şəxslərin həbs müddətləri. Etalat əməkdaşları mühəndis Mahmud Fəzində 2012-ci ilin dekabrın 31-də Təbriz şəhərində, Gülüş Mehrəl Bəylinin 2013-ci ilin yanvarın 9-unda Təbrizdə, Doktor Lətif Həsənli fevralın 16-sı Kərəz şəhərində, mühəndis Şəhvan Murad Mehri fevralın 6-sı Meşkin şəhər şəhərində, Beyput Quzadəni isə fevralın 16-sı Qoşasay şəhərində həbs edib. Lətif Həsəndi yeni camov təşkilatının sədri, digərləri isə həmin qurumun mərkəz komitəsinin üzvüdür. Təbriz İnqilab Məhkəməsi Azərbaycanlı fəalları hakimiyyət əleyhinə təbliğat aparmaq və qanunsuz təşkilat yaratmaqda günahlandıraraq, onları ümumilikdə 45 il, yəni hər birini 9 il azadlıqdan məhrum etmə cəzası cəzalandırır. Qərar Şərqi Azərbaycan vilayətinin apellyasiya məhkəməsi tərəfindən təsdiqlənib. Azərbaycanlı fəallar barədə çıxarmış hökmü ədalətsiz hesab edərək, ötən il yolunda bir aya yaxın azlıq aksiyyəsi keçirilir. Ancaq onların bu tələbləri yerinə yetirilməyə. Əvəzində isə iyunun 20-sində Təbriz şəhərinin mərkəzi həbsxanasından Kərəz şəhərinin Radiyə şəhər zindanına köçürülür. 28 yanvar isə demək ki, İran prezidentinin mükəmməkçisi belə bir açıqlama vermiş ki, güya İranda qeyri-fars millətlərin dilində təhsil tədris olunacaq. Bununla bağlı yanvar 28-i İranın fars dili və ədəbiyyatın mədəniyyət evi və kütləvi informasiya vasitələri qeyri-fars dillərinin qövmlərə tədrisinə kəskin etiraz edildirdilər.
Həddad Adilinin və Xanbeynin birbaşa nəzarətində olan Fars yolu ilə qulluq edən mədəniyyət evi bu qanunu Fars dilindən ciddi təhdid kimi dəyərləndirib. Və Tehranın millət vəkili Zöhrə Təbrizadə isə şovçilərin bu fikrin məsələlərində ana dildə təhsillə bağlı verilən vədləri populist söz adlandırıb. Yəni bunun deyib elə bir əhəmiyyəti yoxdur. Əgər İranda qeyri-fars millət təhsil alarsa, bu Fars dilindən ciddi bir təhdiddir. Və həmin gün 28 yanvarda Azərbaycanlı milli fəal Arəş Məhəmmədi 4 günlük məzuniyyətdən sonra zindana qayıdıb. Və həmin şəxsin məzuniyyəti ağır böyrək xəstəliyinə əlaqədar idi. Yanvarın 22-sində buraxılmışı, 28 zindana qayıdarılıb. Demək ki, fəalın günahı oldu ki, bunu da həmin iddiamdır. Sistem əleyhinə təbliğatda iddiam edilib, bir il həbs həyatı yaşamalıdır. 29 yanvar Milli Fəal Cavad Fəhdinin ailəsi ciddi təhdid olunur. Etiraz əməkdaşları Cavad Fəhdinin evinə gələrək onun evdə olmadığını görərək ailəsini ciddi təhdid edib və nailəb sözlərlə təhqir edib. Və tələbləri bu olur ki, Cavad Fəhdi etiraz şöbəsinə gəlib ifadə verməlidir. Əks halda qarşı ciddi tədbir görüləcək. Və yanvarın 29-u Höcətli İslam Əbdüləziz Qədimi azadlığa çıxıb. Demək ki, Qədimi 2012-ci ilin dekabrın 27-sində Marağar şəhərində Şərqi Azərbaycan vilayətinin Ermənistanla əlaqələrinə etiraz olaraq keçirilmiş aksiyada həbs edilmişdir. O, bir müddət etalatın Təbriz şöbəsində saxlanılıb, daha sonra 2013-cü ilin fevralın 10-da Təbriz həbsxanasına köçürülür. Martın 24-də isə zamanətlər sərbəst buraxılıb. Yəni, bu din xadimi olduğu üçün belə şəxslərin məhkəməsi Təqiz Ali Ruhaniyyət Məhkəməsi tərəfindən keçirilir. Bir şey deyəm, yəni bu informasiya ilə bağlı, bu çox əhəmiyyətli bir məsələdir ki, Güneydə bir var millətçilər İran dövlətinin xarici siyasətinə itiraz edir ki, sən Ermənistanla əlaqələr kəsməlisən. Bir də var ki, ölkənin artıq status olan din xadimlərindən biri etiraz edir ki, yəni Ermənistanla Tehranın münasibətləri, yəni tutaq ki, Azərbaycan ölkələrinin maraqlarına uyğun deyil. Və bu çox əhəmiyyətli bir məsələdir, yəni bu şey. Və onun da çıxışına bilmirəm, siz baxmışsınız mı? Mən YouTube-da baxmışam, YouTube-da çox səviyyəli bir oğlandı, qabiliyyətdir. Ərdəbil bir şəhərindən isə belə bilərsə, özü də. Çünki din xadimləri Güneydə əsasən Ərdəbildəndirlər. Çox gözəl bir şeydir. Demək ki, Ruhaniyyənin o zaman məhkəməsi qapalı və vəkilsiz keçirilmişdir. Və 2013-cü ilin 18 sentyabrında cəzasını çəkmək üçün Təbriz Mərkəzi Həbsxanasına salınıb. Bu şəxs əvvəllərdə həbs edilib. Bunun haqqında Amnesty International təşkilatı 2005-2006-cı illərdə 3 dəfə bəyanat yayıb. Yanvarın 30-cu İran parlamentində Azərbaycanın millət vəkili Urmiya Gölünün qurulmasına bağlı çıxış edib. Cavad Zahirzadə belə bir kəslənib ki, 11-ci hökumətin ömründən 5 ay keçsə də fəqət Urmiya Gölünə bağlı heç bir ciddi iş görülməyib. Xatırlar ki, Gölün artıq 80% hissəsi qurmaqdadır. Və Güney Azərbaycanın Binab şəhərində artıq əhali köçür. Yanvarın 30-da Binabın İran parlamentindəki millət vəkili bu şəhərin su və kanalizasiya mövzusunda keçirilən tədbirə deyib ki, əgər bu həmçinin şəhərin və kəndlərində içməyən su təmin edilməzsə, şəhərdə artıq insan qalmayacaq. Məhəmməd Baqiri bildirib ki, Binab əhalisinin yarısı kəndlərdə və yarısı şəhərdə yaşayır. İçməli suyun verilməməsə, bu insanların burada yaşamaqla ciddi əngəl törədir. Və bu yanvarın 31-də isə İranda parlamentdə millət vəkilləri bu Fars şovinistlərin qeyri-fars dilində təhsil haqqındakı mövzu çıxışlarına bir reaksiya verilmək və bəzisi hətta bu müzakirə Kürt millət vəkilləri də qoşulub və bəzisi şovinistlərin bu fikirlərini istəyir ki, sizə deyib ki, İranda İran ərazisində qeyri-farsların dilində təhsil olmalıdır. Və həmçinin 31-də isə yanvarın yeni cəmi üzvlərin hər biri yenidən Təbriz həbsxanasına qaytarılıb və hər biri ayrı-ayrı kameraya yerləşdirilib. Bu qədər. Azərbaycan Güneydə başlayan son bir həftə hadisələr. Təxminən bu hadisələr demək üçün tam əhatə eləmir Güney Azərbaycanda. Bir çoxu mətbuata verilmir. Yəni bizim əldə edədiyimiz bu qədər. Çox sağ olun. Azərbaycan Bey, böyük coğrafiyamızda mağarını hazırlamışsınız. Allah'tan başka bir şey yok.
qarınız gəncin əyalətinin siyasi olaraq mövqeyi haqqında danışacaq. Gəncin əyalətinin siyasi olaraq mövqeyi, gəncin əyalət demək olar ki, ölkənin gəlir olmanı desək ki, gündən adlandırılan bir ölkənin mərkəzi səhsində yerləşir. Dolak mövqeyi isə demək olar ki, burada körpü rolunu oynayır. Burada Tehran Osmanlığı əyaləti şimal şərq hissədə yerləşir və həmin bu vasitə ilə Gəncin Osmanlığı yəni əyaləti birbaşa qərb və şimal əyalətləri ilə və Avropa Qafqaz istiqamətində bir körpü yolu oynamaqdadır. Gəncin əyaləti biz bildiyimiz kimi iki hissədən ibarət hesab etmək olar. Bunlardan biri dağlıq ərazi, bir hissəsi isə düzənlik ərazi hesab etmək olar. Bu da ki, düzənlik ərazinin olması burada kənd təsərrüfatının da inkişafını önəmə çəkir. Gəncin əyalətində yüksək dağlıqlar var ki, onlardan ən yüksəklinin 4175 metr olduğunu Siyalan dağılışı 4175 metr hündürlüklərdir. Siyalan dağı. Siyalan dağı. Sonra Çiçəcin dağıdır. Ağdaldır. Bu farslaşdırılarak Sefid Ku dağı adlandırılır. Və bir də Qara dağılışı. Bu da yenə farslaşdırılır. Yəni adı dəyişdirilərək Siyah Kub adını almışdır. Gəncin əyaləti şimaldan Mazandaran və Cilan bostanlığı ilə həmsərlərdir. Qərbdə Zəncan bostanlığı, Həmədan bostanlığı, demək Cənubda Mazandaran mərkəz bostanlığıdır. Burada xəritədə şərq hissədə Tehran bostanlığı verildi. Amma bu 2011-ci ildə Tehran bostanlığı özü bölünüb Elbrus bostanlığına. Yəni Tehranla Elbrus bostanlığı ayrılaraq müstəqil bostanlıq olubdur. Ona görə də köhnə mənbələrdə biz Tehranı sədr kimi gördük, amma bu günlərdə, yəni 2011-ci ildən sonra isə artıq bu Elbrus, yəni şərqdə sədr kimi Elbrus bostanlığını götürə bilərik. Bu əyalət dəniz səviyyəsində 1304 metr yüksəklikdə yerləşir. Əyalətlərin sayı 5-dir. 19 bölgə var, 64-46 kənd rayonu var, 24 şəhər var və 1593 kənd mövcuddur bu əyalətdə. Əyalətin özündə, demək biz 5 mahalı bildirsək, deməli burada Gəncin şəhərstanıdır, Əlbürs şəhərstanıdır, Əbyek şəhərstanıdır, Taçistan şəhərstanıdır, Buyim Zəhra şəhərstandır. Yəni 5 şəhərstan burada ayrı-ayrıqda mahal kimi göstərilmişdir. Biz burada bəzi mahalların adlarını çəkdik. Gəncin və Teşistan şəhərləri əyalətin inzibat və siyasi mərkəzləri statını almışdır. Yəni burada hansı yəni tarlığa görə Gəncin və Teşistan şəhərləri digərlərindən seçilir. Bölgələrdən bir neçəsinin adlarını sayaq. Məhəmmədiyə, Şal, Aşağı Tarın, Avuf, İstisu, bu farslaşdırara Abgərin adını verilmişdir. Asfaralban, Raman, Alamut, Rudbar, Kuhin və digərlərini göstərmək olar. Şəhərlərdən Abgərin, Əskadı İstisu olubdur, yuxarıda dediyim kimi. Abiyyək, Avud, Avda, Asfarvarin, İqbatçiyə, Əlvənd, Buin və s. Əyalətin mühüm kəndlərində bir neçəsi adını diqqətinizə çatdıraq. Xancər Bula, Quşcu, Murad Bəyli, Nüsrət Tabat, Qardaş, Qazırxan, Köşk, Sınqır, Əbdülabad, Xardan, Əfşan Məhəmməd. Onu da xatırladaq ki, bu məlumatlarda göründüyü üçün əyalətlərin yerlər adını çox farslaşdırılsa da, yəni sənədlərdə fars dilində keçsə də, ancaq əhali arasında, yerli əhali arasında onun qədim adı qorunub saxlanılmaqdadır. Yəni bu gündə yəni türk adları kimi tələffüz edilməkdədir. Deməli, Osmanlının ərazisi 1520 kvadrat kilometrə bərabərdir.
2006-cı il rəsmi siyahıyalmaya göre 1 milyon 143 min əhalisi var. Onun 68,5% urbanizasiya, yani kəndlərdən şəhərlərə axını göstərilir. Onların 58,583,870 nəfəri kişi, 539,330 nəfəri isə qadındır. Yəni, yenə diqqətinizə çatdırım ki, bu rəqəmlər 2006-cı siyasi almasından götürülmüşdür. Yəqin ki, bu gün biz müəyyən hesablamalar aparsaq, bu siyahı 1 milyon yarıma çatmış olar. Yəni, 1 milyon 500 min nəfərə çatmış olar. Şah təmasib dövründə Gəzmin ölkənin paytaxtı olub. Ölkədə 2 modern prospekt burada salınıbdır. Bu dünyanın ən böyük bir gündəzli su anbarı Gəzmində dikilibdir. Qeyd edək ki, 1997-ci ilə ki, inzibati ərazi bölgüsünə görə ölkə 10 əyalətdən ibarət idi. Bu bölgüdə Güney Azərbaycan birinci əyalət sayılırdı. İndi fərqli şəkildə adlanan bu çox əyalətlər kimi Gəzmin əyaləti də Azərbaycanın tərkibində olmuşdur. Ancaq 1947-ci ildə Gəzmin Azərbaycan əyalətindən ayrılaraq o vaxt mərkəz əyalətinə birləşdirildi, onda Tehran mərkəz əyaləti sayılırdı. Sonraki illərdə eyni inzibati ərazi bölgüsü aparılır, yeni əyalətlər yaradılır və bu proses davam etdirilmişdir. Mərkəz əyalətinin mərkəz şəhəri ələf olduğunda sonra Gəzmin yeni yaradılmış Zəncan əyalətinin tərkibinə qatılır. 1994-cü ildə isə Gəzmin yenidən Zəncan əyalətindən ayrılaraq ayrıca əyalətə çevrilir. Bu dəyişikliyə etiraz olaraq Zəncan, Gəzmin və Güney Azərbaycanın bir sıra başqa şəhərlərində geniş etiraz aksiyaları keçirilmişdir. Gəzminin farslaşdırılması, Gəzmin əyaləti Güney Azərbaycanın cənub və cənub şərqində olan başqa bölgələr kimi daha çox farslaşdırılmaya məruz qalır. Ötən əsr əvvəllərində əyalətdə türklər əhalinin çoxluğunu təşkil edirdi. Pəhləvi sülaləsinin hakimiyyətə gəldikdən sonra ilk və daha çox farslaşdırma siyasətinin qurbanı olan Azərbaycan əyalətlərindən biri də Qəzvin olmuşdur. Bununla belə ötən əsrin ortalarına kimi hazırda Qəzvin əyalətində türklərin çoxluq təşkil etdiyi də məlumdur. Pəhləvilərin hakimiyyəti illərində, özəlliklə 1947-ci ildə ölkədə yeni inzibati ərazi bölgüsü yaradıldıqdan sonra Qəzvin bölgənin etnik tərkibinin dəyişdirilməsi siyasəti sürətləndirildi. Çeşitli yerlərdən buraya qeyri türklərin köçürülməsinin cüzdəndirilməsi ilə yanaşı, bölgədə türk dili və mədəniyyətinə qarşı tədbiq edilən qadağalar başqa bölgələrə nisbətən daha geniş olur. Təəssüflə bu siyasət öz bəhrəsini verir. Hazırda Gəzmin əyalət milli və dini təşkilinə görə qarşıq yerlərdən hesab edilir. Burada Azərbaycan türkləri də fars dilləri çoxluq təşkil edir. Onlarla yanaşı burada kürdlər, tatlar, lorlar, az sayda erməni də yaşamaqdadır. Əyalət mərkəzi Gəzmin şəhərində türklərlə farslar yaşasalar da, yürgülən haşim siyasət nəticəsində fars dilinin daha çox ifadə olunması burada fars dillərinin çoxluq təşkil etdiyini göstərir. Ancaq şəhər ətrafı bölgələrdə və kəndlərdə türklər çoxluq təşkil edir və Azərbaycan türkcəsi daha çox yayılır. Bundan başqa, Abiyek və Zəhra mahallarında Azərbaycan türkləri daha çox şəkildə yaşayır və burada Azərbaycan türkcəsi başlıqlar ölkəyə vasitəsidir. Gəzmin əyaləti ölkənin mühüm sənaye mərkəzlərindən biridir. Ölkə paytaxtı Tehranın 120 km çevrəsində ağır sənaye müəssisələrinin inşası qadağan edildiyi üçün bir çox müəssisələr Gəzmin əyalətində salınır. Başqa bir tərəfdə isə əyalətdə mövcud olan çeşitli mədənlər, eləcə də mühüm əlaqə yollarının üzərində yerləşməsi Gəzminin önəmli iki qat artırıb. Şəhərdən 11 km cənub-şərqdə 900 hektar ərazidə salınan Əlbür sənaye şəhəri, 347 irilik fırdalı zavod, 700 sənaye və istehsalı fabrikləri yerləşir. Gəzmin sənaye, ticarət, habelə yaşayış komplekslərindən ibarətdir. Burada mövcud olan sənaye 7 qrupa bölünür. Metallurgiya, kimya, toxuculuq, selüloz, elektrik, qeyri-mədən, filiz minerallar və qida sənayesi. Əyalətdə mövcud olan mədənlərdən 30 növ materiyal əldə edilir. Bunlardan arasında daha çox sənaye torpağı, moloz daşları, bəzək daşları, travertin, silisium, qum və tikintidə istifadə olunan müxtəlif materiallar da var. Bu mədənlərdən ildə ortalama 2 milyon 400 min ton materiyal əldə edilir. Bu sahədə də Gəzmin, yəni məşğul sahəsində də Gəzmin ölkənin önəmli mərkəzlərindən biri sayılır. Əyalətdə kənd təsərrüfatı sayəsində
apardılar, islahatlar və yaradılan müxtəlif əlaqələr qurumlar bu sayənin inkişafında böyük təsir göstərir. Burada kənd təsərrüfat texnologiyalarının yayılması, yeni əkinçilik və heyvandarlıq üsullarının tətbiqi və sair amillər bu sahənin əyalət iqtisadiyyatının inkişafında əhəmiyyətli rol oynamasına səbəb olubdur. Diqqətinizə görə çox. Qəzvin adı maraqlıdır. Qaşqarlı yazır ki, Albartı bundan qızın adı Qazdır. Qaz olur. Şəhəri dosyalı onun adındandır. Qaz. Ama bu dəyişikliyə mən də hiss edirəm Qəzvində olanda çox dəyişikdir. Nə var da? Mən orada olanda küçələrdə çıxdım, gəzdim, əksəriyyət parçalar üçün. Əksəriyyət. Ama çox dəyişdim. Bu min il qabaq yazıb orada, öz xalq etimologiyası da olur, daha qədim adı. Qədim, mənim gəl kasıblərlə varımdır, kasıblərlə. Yada Araz bəy yaşı qeyd elədi, oranı küs işləyir üstündən pəlləvə yazıraqlar. Demən bu, eyni zamanda Həmədana da aiddir. Qəzdimlə Həmədanda bu oxşar proses var, ama deyim ki, Mahiyyət itibarilə şəhər türkülükdən yana. Hə, elə çıxara bilməyib. Yox, çıxara bilməyib. Çıxara bilməyib. Və artıq o milli uyanış, istərsə prosesi dəyişir. Sivahanın özündə dəyişir. Bəli, tədricən proses dəyişir. Məsələn, şəxsən mənim özüm də bilmirdim ki, Sivahanda bunda əyalətlərdə bu qədər. Məliklərdə 6 dənə Azərbaycanlı var, biznesmen, kümürlərkülər, hakimlər. Amma proses gedir, biz də dəstəkçi olmalıyıq tabii ki bu şeylərdən. Siz biraz söz... Bağat bəy, indi məsələn bu çıxışlar ki var coğrafiyamızdan bağlı. İndi birazdan bu sistemli şəkildə bu tədbirlər boyu günə qədər çıxışlar olub. Çıxarış, yəni bu bir çıxarışdır. Biz vətəndə əl gəzdirmə şərtindən saytımıza yerləşdirəcək ki, kim güneyi daha ətraflı tanımaq istəyir ki, bölgələrdə nə var, nə yox. O sayt vasitəsilə gələ bilər. Eyni zamanda Cəkab bəyin, hakim bəyin bu çıxışlar edir, həftəlik güneydə hansı parçaların baş verdiyi. O da bir monitoring edəcək, aynaqlı, yekun kimi. Və ümumiyyətlə, həm də sistemini bir dəfəlik bir arxiv kimi orada qalacaq ki, istifadə edir. Buyur da. Bunları yani da istirmeyin. Sonra böyle dediğim vardı ki parça çakımdayım. O değil mi? Kitap çakımdayım. Hem de bağırma mücadını da doğru. Yaşlı kitapta değilim yola istatı. Bu çıkılanların adına çiçekli yürüyüş ve son mermat nerede? Haqqında haqqların savaş müqtəsi qüvvədə qaldı, daxiləsən məhkəməsi. Təmizlə. Təmizlə gətirilib, ayrı rəqam versə o təmizlə. O tutulmamış mərcəng elədi.